Sizə bir sual verim. Marş olmağın çətinlikləri nədir? Səs tonu dəyişməyi. Yay sezonu bu səslə işləyək, eləməyik. Qorxdum. Qorxmayın. Yəni özüm öz səs tonumu dəyişirəm və bu səs tonuna danışıram. Sadəcə yay sezonu olduğuna görə pişirəm bunun içində. İsti olur. Yayda necə mübarizə aparırsan həmin istilərlə? Çörəyimizə çıxmışıq da nağaraq. Aparırıq. Bəs insanlar sarıdan nə narazılığın var? Bax, Targovda gəzirsən də. İnsanlar narazında məsələn bax çəkirlər, şəkilir, qaçırlar, pulunu ödənişi ödəmirlər. Başa düşmürlər ki, ayaq üstə qalırıq tezdən səhərdən axşama kimi. Yəni Müsahibə çəkən yerdə şəkil çəkdirdik. Hə, davam eləyək. Yazılıq odur ki, şəkil çəkirlər, qaçırlar, pul ödəmirlər. Ta bilmirlər ki, tezdən axşama kimi ayaq üstə qalırıq, əziyyət çəkirik. Heç eləsi olur ödəniş ödəyir, eləsi olur ödəmir. Qaçıb gedirlər. Onda da ürək sözlərimi yaxşı deyirəm ürəyimdə. Buradan onlara nə demək istəyərdin? Həmin adamlara demək istəyirəm ki, halalçılıq yaxşı şeydir. Ödənişi ödəyin, zəhmət olmasa gedin. O 1-2 manatla mən varalansız deyiləm. Sadəcə əziyyət çəkən insanlar halal zəhmətindən çörəyini qazanan insanlar, yəni çörəyin kəsməyə ehtiyacı yoxdur. Əla Maşa, çox sağ ol. Çox sağ ol. Uğurlar sənə. Sənə də. Bay bay.